ancaq üzrü Mübariz İbrahimovun ailəsindən istəyirəm. Bunu Mübariz İbrahimovu təhqir edən psixoloq Nərmin Şahmarzadə Facebookda canlı yayım zamanı bildirib. O vurğulayıb ki, bugün Mübariz İbrahimovun atasının müsahibəsini gördükdən sonra bu qərara gəlib. Çox təəssüf ki, onun atasına sənin oğlun qatildir deyiblər. Bu acınacaqlıdır. Mən heç kimin oğluna qatil deməmişəm. Ümumiyyətlə statusumda və videomda elə bir cümlə yoxdur. Təəssüf ki, ata oğul haqqında bunu eşidəndə yanlış düşünə bilər. Düşünər ki, oğlunun şərəf və layiqətini alçaldıblar. Mən heç kimin şərəf və layiqətini alçaltmamışam. Anlayırım ki, ata yaralıdır, oğul itirib. Oğul itirən bir insan sənin oğluna qatil deyiblər kimi yalan informasiya verib müsahibə almaq heç də etik deyil. Əgər bu xəbər Mübariz İbrahimovun atasını incidibsə, onun ailəsinə və valideynlərinə üzr istəyirəm. Mən ancaq üzrü Mübariz İbrahimovun ailəsindən istəyirəm. Çünki onlara çatdırılan informasiya təhrif edilib. Və əgər bu xəbər onu incidibsə, pis təsir edibsə, şəxsim adına sırf Mübariz İbrahimovun valideynlərindən üzr istəyirəm, amma sırf onlardan. Çünki onlara çatdırılmış məlumat, təhrif olunmuş məlumat idi. Mən qatil ifadəsi işlətməmişəm.